Kəlbəcər işğaldan azad olundu. Ana öz övladına necə qovuşdusa, Azərbaycan da Qarabağına, Kəlbəcərinə elə qovuşdu. Hər kəs bugün ruh yüksəkliyi göstərir, hər kəs bugün sevinclidir. Gördüyünüz kimi hər kəs bugünü bax belə qeyd edir. Təbrik edirəm. Hamımızın gözümüz aydın olsun. Ali Başkomandanı, ordumuzu, əskərlərimizi Allah korusun. Öpürəm hər birinizi. Kəlbəcər bizimdir. Qarabağ Azərbaycandır. Yaşasın Ali Başkomandan. Qarabağ Azərbaycandır. Yaşasın Azərbaycan. Yaşasın Ali Başkomandan. Yaşasın Qarabağ. Kəlbəcər bizimdir. 25 noyabr 2020-ci Azərbaycanın ən böyük rayonlarından biri Kəlbəcər tamamilə işğaldan azad olundu. Bugün hər kəsin sevincinin adı Kəlbəcərdir. Bugün hər kəsin ürəyi Kəlbəcərdədir, amma Kəlbəcərlilərin hissi, fərəhi bugün bir başqadır. Yaşasın İlham Əliyev, onun qadası, onların qadasını alım. Allah sana bu günə şükür. Mən daha qaşqın deyiləm, ay Allah, mən qaşqın deyiləm. Allah qaşqın deyilik, amin ya Rabbil alamin. Yaşasın Azərbaycan ordusu, yaşasın Ali Başkomandan İlham Əliyev cənabları. Övladlarımızla bu günü qeyd eləmək bizim üçün dünyanın ən xoşbəxt günüdür. Şükür Kəlbəcərimizə, Kəlbəcər bizimdir, Qarabağ bizimdir, bütün Qarabağ. Artıq Azərbaycanındır, bundan əmin ola bilərsiniz. Eşq olsun Azərbaycan xalqına, Azərbaycan ordusuna, Azərbaycan Ali Başkomandanına. Ali Başkomandanın rəhbərliyi, onun yumruğu altında Kəlbəcəri işğaldan azad elədi. Allah Ali Başkomandanımızı, Allah ordumuzu, Allah Türk xalqını qorusun. Deyir, süd ayət neyləyək, bax belə baxdır. Darıxma, hər şeyi həll edən vaxtdır. Bir gün gülə-gülə qaydacaqdır, ağlaya-ağlaya köçən Kəlbəcər və həmən o gün yetişir. Biz Kəlbəcərə qaydırıq və hamıya demək istəyirəm ki, indən belə bir olaq, vəhdət olaq, heç vaxtı düşmənimiz bizə güc gəlməsin və hamını təbrik edirəm bir daha. Bu günlər təbrik ediləcək, ünvanla nəsə dilənəcək kimsə varsa, o da əskərlərimizdir. Təşəkkür ediləcək, önündə baş əyiləcək kimsə varsa, o da şəhidlərimizdir. Bütün bayramlardan, bütün duyğulardan yüksəkdə dayanan şəhidlərimizdir, əskərlərimizdir, vətənimizdir və azad olunan torpaqlarımızın sevincidir. Qarabağ Azərbaycandır.